hər gün eyni vaxtda Bakıdan Sumqayıta, Sumqayıtdan Bakıya gələn bu zülmü çəkilər, bu zülmü çəkilən insanlar. Marşrut yoxdur. Hamı gözləyir ki, yolun kənarına keçən bir nəqliyyat vasitəsinə əl uzatsın. Hara gedirsən qardaş, saray yolu, nə bilim, obrisi düz gedirsən, neçəyə gedirsən, Ceyranbatan yolu. Salam dostlar, bugün TV8-in efirində gördüyünüz kimi Azərbaycanın ən böyük problemlərindən biri olan nəqliyyat sahəsində olan problemlər müzakirə olunacaq və bugün bizim suallarımıza cavab verəcək şəxs Natiq bəydir. Həm taksi şoferi kimi fəaliyyət göstərir, həm də ki jurnalist kimi düşünürəm ki öz fikirlərini ən normal formada o bizə çatdırar. Onu da diqqətsə çatdıraq ki, bura 20 yanvar metrosunun ərazisidir və buradakı insanlar demək olar ki 80% işdən çıxıb Xırdala, Masazır, Sumqayıta getmək üçün özdə nəqliyyat vasitəsi axtarır və onu da bildirək ki, həmişə eyni nəqliyyat vasitəsində getmirlər. Bir gün taksi ilə, bir gün qazel ilə, bir gün qatarla, hər bir vasitə ilə gedirlər. Sən yenə şəkil çəkdin? Çəkmirəm, başlayacağım. Şəkil atıram qrupa, təmizdir. Siz, mənə bax. Danışma. Dostlar, gördüyünüz kimi Bakı Nəqliyyat Agentliyinin əməkdaşı da bizim şəkilimizi niyə çəkdi, onu da bilmədik və qayıdaq Natiq bəyə sualları. Salam Natiq bəy. Salam. Hazır ki mənzərə ilə bağlı nə deyə bilərsiniz? Bu görüntülər hər gün mü, yəni sizin qarşınıza çıxır? Bəli, günün bu işdən çıxan vaxtı 6-7-yə qalmış bu ərazidən geçəndə mən ürəyim ağrıyır, valla bu insanlar işdən arğın yorğun çıxır və gəlginən burada marşrut gözləginən. Düzdür, mən Bakı Sumqayıt işləmirəm, mən günün müəyyən saatlarında Bakının ərazisində taksi fəaliyyəti göstərim. Niyə görə? Çünki mən əlavə hardansa gəlirim yoxdur, mən məcburam bunu etməyə, gedib oğurluq etməyəcəm ki. Mən məcburam, kreditdə maşın götürmüşəm və bununla da balalarımı dolandırıram. Və bu problemdən çıxış yolunu nədə görürsünüz? Problemdə çıxış yolu nəqliyyatı daha geniş inkişaf elətdirmək lazımdır. Bu qatarları inkişaf elətdirmək lazımdır. İctimai, yəni 30 dəqiqədən bir qatar çıxmalıdır bütün... Hazırda vəziyyət necədir? Bilmirəm ki, mən qatardan xəbər... Hər halda nəticə göz qabağındadır. Nəticə göz qabağındadır, insanlar küçələrdə... Dostlar, demək 17:30-dan başlayaraq təxminən bir 20-30-a qədər, bəlkə də daha çox, baxın, 20 yanvar dairəsində bu vəziyyətdir. Qarşıda gördüyünüz, bax, belə telefon tutmuşam, bu istiqamətdə Xırdalanan Sumqayıta gedən yoldur. Bu, 3-cü mikroyon dairəsində gedən yoldur və əks tərəf isə belə deyək. Bu, Sumqayıta gedən tərəfdə, Şamaxın tarifləndən yeri. Və düşünür ki, adiyyatı orqanlar bu məsələ ilə bağlı yəqin ki, müəyyən nəticələr əldə etmək üçün dəyişikliklər, bir çağırışlar, bir addımlar atacaq. Baxmayaraq ki, hər zaman Nəqliyyat Nazirliyi neçə dəfə dəyişilib, bir neçə insana birləşdirilib, yeni nazir gətirilib, amma bu problem hələ də öz əksini tapmır. Həllini tapmır, insanların əsəbləri demək olar ki, artıq yerində deyil. Çünki nəzərə alsaq, hər gün insanlar işdən çıxır. 8 saat işləyəndən sonra evə gedirlər və bu bu havada evə getmək özünüz yəqin məsələni tam olaraq anlayırsınız. Və Natiq bəy, sonda nəsə bir sözünüz varsa buyurun. Yəni, bu vəziyyəti, bu insanları başa düşmək üçün gərək özünü onun yerinə qoyasın, başa düşürsünüz. Əgər bir insan özünü onun yerinə qoya bilmirsə, deməli o onun halına yana bilməz, yalandan hə-hə. Belə deyək də, bu sahədə demək olar ki, fəaliyyəti sıfırdır. Yalnız, nə bilim, internet kabellər satmaqla zaten belə bir şeylərlə məşğul. Ramin Quluzadədir, nəqliyyat, rabitə. Hər halda demək istəyirsiniz ki, Ramin bəyin nəzarətdə olan işçilər bu işdə məşğuldur. Çünki Ramin bəy kabeli satacaq adam deyil ona görə. Yox, elə demirəm. Yox, elə mənada yox. O mənada yox. Yəni, internetimiz də pis vəziyyətdədir. Hansı ki, o şəxsə... İşində nöqsanlar var, düşünürsünüz. Hər iki sahəyə nazirlik, rəhbəri ilə hər iki sahədə də problemlər var. Dostlar, biz buradan başda biz üç jurnalist olmaq şərti ilə bütün bu küçədə olan insanların adından xahiş edirik. Rabitə Nazirliyinə, Nəqliyyat Nazirliyinə, ölkə başçısına ki bu problemi həll eləm... Ancaq bunlar nə ilə məşğuldur? Şəkil çəksin, cərimə yazsınlar. Bəli, xahiş edir ki, ən azından bu problemi həll etməyə
insanlara kömək etsin. Bəli? Kömək etsin, çünki insanların həqiqətən bu problemin ehtiyacı var, bu problemin həll olunmasına. Burada mənə cərimələr yazılıbdır və bu cərimə, taksi duracağı yer yoxdur. Bura güya avtobus dayanacaqdır. Ana avtobus, burada niyə dayanmır? Avtobus yolun ortasında durur. Bir də üzr istəyirəm. Onu da bildirim ki, burada rayona gedən taksilər dayanır, maşınlar dayanır və mən öz gözümlə görmüşəm, düzdür, deyə bilmərəm. Həmin insanlar yol polisi əməkdaşdır və kim və ya kimdir. Həmin rayona işləyən maşınlardan 1, 2, 3 manat pul alır. 1 manat yoxdur. Yox, mən onu görmüşəm ona görə. Amma məndə videolar var. Biz kanal 10-ça vaxt təqdim etmişdik həmin videolar ki, beynəlxalq avtovağzal ərazisində və 20-11 dairəsində burada Bakı nəqliyyat əməkdaşları, avtomobillər də burada durdu. 90 TB 790. Bunlar ümumiyyətlə nə işlə məşğuldur? Bunlar heç şəkil çəkməklə, ancaq büdcə doldurmaqla. Bax belə. Bax büdcə ilə doldurmuram, rüşvət açıqlarını. Yox, mən ikinci zolağında dayanmışam. Mən harda düşürdüm? Belə bir sual verək. Mən burada dayanan kimi arxada şəkilimi çəkib mənə 20 manat cərimə yazır. Nəyə görə? Bu taksi duracağı yoxdur. Hani bir də sosial şəbəkədə bilmirəm qardaş. Bakı Nəqliyyat Agentliyinin taksi duracağı yoxdur, arxadan şəkil çəkirlər, tülkü kimi qaçırlar. Ay sağ ol, bu da getdi ünvanına. Dostlar, belə, ümid edirik ki, problem tezliyin əlini tağılacaq və bizim reportajımız da sona çatır. Onu da bildirək ki, Murad bəy, Natiq bəy bugün mən Cavidə köməkli elədi bu materialı hazırlamaqda. Düşünürük ki, problemi tam olaraq görə bildiniz.